Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı hüquq müdafiəçisi Oktay Gülalıyevdir. Oktay bəy, xoş gəlmişsiniz. Çox sağ olun. Oktay bəy, sizdən bir öncəki verilişdə qonağımız sədrliyinə namizədliyinizi irəli sürdüyünüz partiyanın hal-hazırki sədri Mir Mahmud Mirəlioğlu idi. Partiyada nə baş verir, namizədliyinizi irəli sürəcəksinizmi deyə soruşduq. Müxtəlif yollarla suallarımıza cavab verməkdən yayındı. Ümid edirəm ki, siz yayınmazsınız. Bəlkə siz deyəsiniz, partiyada nə baş verir? Biraz cavabı geniş olan bir sualdır. Əslində, partiyada nə baş verir məsələsi bayaq dediyim kimi biraz əhatəli cavab istəyir. Amma mən çalışacağım, qısa cavablandırım. Bilirsiniz ki, 2000-ci ildə bizim liderimiz, partiyamızın sədri Əbülfəz Elçi bəyin fiziki itkisindən sonra partiya faktiki olaraq iki yerə bölündü və partiyanın bir tərəfi, hal-hazırda klassik xalq cəbhəsi partiyası adlandıran hissəsinə hörmətli Mir Mahmud bəy rəhbərlik etməyə başladı. Yəni sədr seçildi və o sədrlik etdi. Xatırlayırsınızsə, həmin vaxtı ola bilər ki, bu subyektiv fikir ola bilər, amma müəyyən müşahidəçilərin, ekspertlərin fikirlərinə görə çoxluq, yəni böyük əksəriyyət klassik xalq cəbhəsi partiyası tərəfində yəni oldu həmin bölünmə vaxtı. Yəni, böyük bir təşkilat idi və o zamandan başlayaraq bu partiyanın belə deyək ki, lazımı anlarda, lazımı məqamlarda müəyyən düzgün xətt tutmaması, ictimai siyasi proseslərdən kənarda qalması onunla nəticələndi ki, böyük bir partiya bu günləri bizim gözümüzün qarşısında sanki əriyib yox olmaq təhlükəsinin üzə qalıb. Əlbəttə, partiyanın əvvəlki illərdə, 2000-ci illərdə, 2003-cü ildə, 2005-ci ildə müəyyən fəaliyyətləri oldu. Xatırlayırsınız, bizim Azərbaycan blokunda uğurlu fəaliyyətlər oldu və həmin ərəfədən başlayaraq partiya daxilində müəyyən fikir ayrılıqları yarandı və xeyli insanlar, tanınmış insanlar partiyanı tərk etməyə başladılar. Amma ötən müddətdə biz partiyanın dirçəlməsi üçün, inkişafı üçün xeyli təkliflərlə çıxış etdik. Bilirsiniz ki, mən partiyanın rəhbərinə təmsil olmuşam zaman-zaman. İdarə heyətindən tutmuş, sədr müavininə qədər olmuşam və həmişə öz mən oradakı fəaliyyətimdə imkanım çərçivəsində təkliflər deməli irəli sürməyə başlamışam və hətta səhv etməmsə həmin ərəfələrdə bir partiyanın inkişafı ilə bağlı bir strateji plan da hazırlandı. Amma təəssüflər olsun ki, bunlar yerimədi, yəni bunlar getmədi. Xatırlayırsınızsa həmin ərəfədə bizim partiya ilə bağlı deyirdilər ki, bu partiyanın 3G problemi var: qərargah, qeydiyyat və qəzet problemi. Amma sonrakı mərhələdə bu hər üçü həll olundu. Partiyanın qərargahı da oldu, qeydiyyatı da oldu, qəzeti də oldu. Amma partiya nəinki yerində saydı, geriləməyə doğru getdi. Mən o zaman da demişdim, indi də deyirəm, partiyanın 3G problemi yox idi. Partiyanın idarə etmə problemi var idi. Və bu günlər bu idarə etmə daha çılpaq, daha ebezər şəkildə özünü göstərir. Və proses ona gəlir ki, bilirsiniz ki, bu illəri partiyanın qurultayı keçirilməlidir. Artıq qurultayın vaxtından da keçir. Və sonuncu qurultayda, 2015-ci ildə, axırıncı qurultayda hörmətli Mir Mahmud bəy elan edib ki, bu mənim vida qurultayımdır, özünüzə yeni sədr seçəcəksiniz, seçin, tapın və mənim də öz namizədim olacaq. Mən bilmirəm doğrusu o sizin verilişdə nə deyib, mən baxmamışam o verilişə. Bu yaxşı addım idi, yəni mən o qənaətdə oldum ki, nəhayət ki, Mir Mahmud bəy də partiyanın inkişafında onun bir tormuzlayıcı, özünün tormulacı funksiyasını gördü və artıq partiyada istafeti digərlərinə vermək istəyir. Yəni, mən bunu təqdir etdim o zaman bu addımı. Amma sonraki məqamlarda, yəni, mən görürəm ki, deyəsən, o partiyanın sədrindən əl çəkmək istəmir. Baxmayaraq ki, o və digər bizim dostlarımız hakimiyyəti, konkret olaraq İlham Əliyevi uzun müddətli şəkildə hakimiyyət kreslosunu zəbt etməkdə ittiham edirlər. Amma üzləri, deyək ki, qoltuqdan durmaq istəmirlər. Yəni, partiyada nəsil dəyişməsini, yenilənməsini, inkişaf etməsini istəmirlər. Və deyirlər ki, qoy partiya 5 qalsın, 10 nəfər qalsın, amma bizimlə qalsın. Təbii, bu düzgün yanaşma deyil. Həm bunları nəzərə alaraq, həm də ki, cəmiyyətdə bir inkişaf üçün, dinamizm üçün, yenilik üçün və xalqımızın düşdüyü bu ağır vəziyyətdən çıxmasına bir az da olsa kömək etmək, ölkədə dəyişikliklərə nail olmağa yardımcı olmaq üçün mən düşündüm ki, üzvü olduğum partiyanın
bu prosesdə daha aktiv iştirakını təmin etmək, bu partiyanın mübarizə meydanında olması üçün mən öz namizədliyimi bəyan etdim. Və bilirsiniz ki, ondan sonra mənə xeyli hücumlar başladı. Həm partiya daxilindən, həm kənardan. Təbii ki, bu hücumlar məni yəni, çəkindirmir, yəni, məni qorxutmur. Amma mən təbii ki, bunu arzu etməzdim. Bütün çətinliklərə baxmayaraq, biz partiyanın inkişafı ilə bağlı, mən şəxsən öz adımdan deyə bilərəm ki, partiyanın inkişafı ilə bağlı əlimdən nə gəlirsə onu etməyə hazıram. Yəni, mənim namizədliyim sədrlik davası deyil. Mənim namizədliyim partiyanın inkişaf davasıdır. Ölkədə dəyişikliklər davasıdır və mən bu kontekstdən bu marafona qoşulmuşam. Konkret olaraq namizədliyinizi irəli sürdüyünüz təqdirdə partiya daxilində sizi dəstəkləyəcək qüvvə varmı? Əvvəllər mən deyim ki, mən namizədliyimi bəyan eləmişəm və bilirsiniz ki, sosial şəbəkələrdə bu istiqamətdə xeyli müzakirələr gedir. Mənim müəyyən təkliflərim olub, fikirlərim olub, açıqlamalarım olub. Mən partiyanın, deməli, rayon şöbələrinin bəzilərinin konfransında iştirak etmişəm, cəhbəsilərlə görüşürəm. Yəni, mən bugün durub desəm ki, məni dəstəkləyənlər çoxdur, biraz o yaxşı alınmaz və yaxşı görünməz. Amma yalnız onu deyə bilərəm ki, bu günləri bizim partiya və partiyanın sədri hansı vəziyyətdədirsə, gedir, müəyyən deyək ki, ziyarətlərə gedir, ətrafında neçə insanlarla gedir, tədbir keçirdir, tədbir nə qədər adam iştirak edir və digər göstəricilər var ki, yəni bunlar deyə bilər, eyni zamanda cəmiyyətdə tutduğu mövqe, apardığı xətt, sosial şəbəkələrdəki onun çıxışlarına verilən reaksiyalar, hesab edirəm, az da olsa bunlar indikatorlardır. Eyni zamanda bizim fəaliyyətimizə də verilən o göstərici, o deyək ki, münasibət, yəni bu kiçik də olsa indikatorlardan biri hesab oluna bilər. Və belə deyək ki, nə baş verdi əslində mən partiyada namizədliyimi elan olundan sonra? Bilirsiniz ki, bayaq dedim mən, mənə qarşı hücumlar başladı. Mən bundan əvvəl partiyanın idarə heyətindən uzaqlaşdırılmışam, sədr müavinindən uzaqlaşdırılmışam. Bu yaxınlarda isə Mir Mahmud bəyin birbaşa təklifi və israrı ilə əvvəl o mənim partiyadan çıxarılmağımı qoyub, buna nail olmayanda deməli, Ali Məclisin üzvdən çıxarılmağımı yəni, qoyub və mən onun namizədliyini mən vermişdim, üçdə birdən mən də geri gətirəm deyə buna nail olub. Yəni, bunun hamısı özü bir münasibətdir, bir göstəricidir. Və sosial şəbəkələrdə əleyhinə müəyyən, deməli, ona yaxın insanların, onun deyək ki, çevrəsində olan insanların apardığı təbliğatlar var. Təbii ki, bütün bunlar məni o qədər narahat eləmir. Əsas mənim partiyanın durumudur mənim narahat eləyən. Və hesab edirəm ki, həm də sualınıza gəlirəm. Çünki siz dediniz ki, kimsə sualdan yayınır. Mən sualdan yayınmaq, deyək ki, fikrində və mən nə təbirlər ki, o adətdə deyiləm. Sualınıza gəlirəm ki, bu günləri partiyanın bu vəziyyətdə düşməsindən bağlı xeyli insanlarımız, üzvlərimiz, partiya üzvləri narahatdır. Cəmiyyətdə narahatlıq var. Bu partiyanı istəyən, Əbülfəz Elçibəyin dəst xəttini, yolunu, ideyasını istəyənlər, qəbul edənlər narahatdır. Və eyni zamanda həm partiyada, həm də cəmiyyətdə dəyişiklik istəyən insanlar var. Biraz böyük çıxmasın, mən bu dəyişikliyin nümunəsi olaraq bir meydana çıxmışam ki, bu dəyişiklik olmalıdır cəmiyyətdə. Əgər biz ölkədə dəyişiklik istəyiriksə, öncə özümüzdən başlamalıyıq, baxışlarımız dəyişməlidir. Mənsub olduğumuz təşkilatların yürütdüyü ictimai siyasi xətt dəyişməlidir, mübarizə taktikası dəyişməlidir. Əgər biz ölkədə dəyişiklik istəyiriksə, xalqı təşkilatlandırmalıyıq. Mən kənar qüvvələrə o qədər ümid etmirəm, o qədər bir bağlamıram. Hesab edirəm ki, Azərbaycanda dəyişikliyin əsasında, özəyində xalq dayanmalıdır. Xalq bu dəyişikliyə nail olmaq üçün xalqımız təşkilatlanmalıdır. Xalqımızı təşkilatlandırmaq üçün biz özümüz təşkilatlanmalıyıq növbədə. Əgər bu günləri partiyalar, sizin dediyiniz kimi, ölkədə 50-dən çox partiya fəaliyyət göstərir, onların fəaliyyəti pərakəndədirsə, onlar təşkilatlana bilmirlərsə, üzr istəyirəm ifadəyə görə, bir özü bir papkalar olursa və bu günləri müəyyən tədbirlərə, məclislərə 5-10 nəfərlə gedirlərsə və özləri də o səthi tədbir keçirirlərsə, deməli bu təşkilatlanma deyil, deməli bu xətt yanlışdır. Bu yanlış xəttdən imtina eləmək lazımdır. Və o baxımdan mən düşünürəm ki, partiyada, cəmiyyətdə kifayət qədər dəyişiklik istəyən insanlar var və onlar məhz bu dəyişikliyə səs verəcəklər. Xalqımız dəyişiklik istəyir. Bunu biz bilirik, görürük. Artıq xalq əvvəl kimi deməli, yaşamaq istəmir, məsələlərə baxmaq istəmir. Təşkilatın özündə dəyişikliklər istəyənlər var. Özə tək bu bizim partiyada deyil, başqa partiyalarda da, başqa təşkilatlarda da var. Və hesab edirəm ki, bu dəyişiklik istəyən insanlar dəyişikliyə səs verməlidirlər. Dəyişikliyin tərəfdarlarına, aparıcılarına, yeni ictimai siyasi platforma təqdim edənlərə səs verməlidir. Ola bilsin ki, o günləri mən təqdim edərəm, mən ola bilərəm, amma başqası da ola bilər.
və yeri gəlmişkən mən o fikirdə deyiləm ki, elə partiyada mən sədr olmalıyam. Bu günləri bizim mənim təmsil olunduğum Klassik Xalq Cəbhəsi partiyasında xeyli sayda dəyərli insanlar var. Onlar da partiyanın sədri ola bilər və buna haqlar çatır və eyni zamanda hesab edirəm ki, onların hər hansı biri, gənclərimiz də var yeri gəlmişkən, xanımlarımız da var, ziyalılarımız da var. Onların hər hansı biri sədr olarsa partiyanın, partiyanın inkişafı, partiyanın durumu indikindən qat-qat yaxşı olar. Mən bunu tam əminliklə deyirəm və belə deyək ki, fikrimin üzərində dayanıram. Siyasi məhbusların müdafiə mərkəzində yaranmış alternativ fikirlər sizcə məqsəd yönlü şəkildə ola bilərdimi? Bunun xeyirli və mənfi cəhətləri hansıdır? Biz heç zaman alternativ fikirlərdən qorxmamışıq və hesab edirik ki, alternativ fikirlər demokratiyanın bir göstəricisidir və biz həmişə fərqli fikirlərə hörmətlə düzümlə yanaşmışıq, bugün də düzümlə yanaşırıq. O çıxaldı, deməli, bu fərqli fikirlərlə bağlı. Bilirsiniz ki, bizim təşkilat, yəni təmsil etdiyim siyasi məhbusları müdafiə mərkəzi bugün ölkədə siyasi məhbusları ardıcıl şəkildə müdafiə edən və üzdə olan, tanınan, qəbul edilən müstəqil ictimai təşkilatlardan biridir. Və biz təxminən bir il bundan öncə, keçən ilin oktyabr aylarında mühacirlərlə bağlı Avropa iş hesabatını hazırlamağa başladıq. Və bu hesabatın hazırlamasında məqsəd Avropada yaşayan, fəaliyyət göstərən mühacirlərin onların fəaliyyətindən dolayı Azərbaycandakı ailə üzvlərinə, qohumlarına qarşı hakimiyyətin apardığı repressiyaları və bu yöndə olan məlumatları fiksasiya edib bir sənət halında ərsə gətirmək idi. Və biz bunu etdik. Keçən illərin, deməli, mart ayının əvvəlindən bu sənət, deməli, əvvəl bizim təşkilatın üzvlərinə paylanıldı mənim tərəfimdən. Onların, deməli, e-maillərinə göndərildi, təqdim edildi. Sonra biz bunu çap halında müzakirə etdik və yenilənməsinə qərar verdik. Eyni zamanda təqdimatını keçirtdik. Və bu proses çox uğurla həyata keçdi. Üç dildə bu, deməli, hesabat yayıldı. Azərbaycan, İngilis və Alman dillərində. Eyni zamanda bizim Avropada yaşayan mühacir dostlarımız bu hesabatın təqdimatını keçirtdilər Almaniyada. Və üstündə hansısa 7 ay keçir. Bir neçə həftə bundan öncə hesabatla bağlı müəyyən fikirlər yayıldı. Mən o barədə geniş danışmaq istəmirəm, çünki hesab edirəm, siz də bilirsiniz, ictimaiyyət də bilir və mən o qənaətdəyəm ki, bu məlumatların yayılması məqsədli şəkildə yayıldı, hesabatı gözdən salmaq üçün yayıldı və təşkilatı gözdən salmaq üçün yayıldı. Eyni zamanda bizim apardığımız mübarizəyə kölgə salmaq üçün yayıldı və həm də əsas hədəf mühacirlərə qarşı olan bir deməli, hücum idi. Söhbət ondan gedir ki, bu günləri bilirsiniz ki, Azərbaycanın kənarda yaşayan mühacirlər, ictimai-siyasi fəallara qarşı Azərbaycan hökumətinin bir baskısı var, bir təzyiqi var, repressiyası var. Və hakimiyyət istəmir ki, həmin mühacirləri Azərbaycanda müdafiə edən təşkilatlar olsun, şəxslər olsun. Amma biz müdafiə edirik. Və bilirsiniz ki, elə hesabat da buna bir nümunədir və mən bildirim ki, hesabat indiyə qədər mühacirlərlə bağlı, onlara olan təzyiqlərlə bağlı hazırlanmış ilk sənəddir. Və maraqlıdır ki, 7 ayda müzakirəsi gedir. Deməli, bu sənəd əhəmiyyətli sənəd olub ki, bunun bu qədər müzakirəsi gedir. Mən Azərbaycanda ikinci bir hesabat tanımıram ki, yaxın vaxtlarda onun müzakirəsi aylarla davam eləsin. Və mən o qənaətdəyəm ki, bəli, bu hesabatı gözdən salmaq həm də mühacirlərə qarşı yönəlmiş bir addımdır. Çünki bayaq dediyim kimi, o mühacirlərlə bağlı orada, deməli, əsas məsələlər mühacirlərlə bağlıdır. Və bu proseslər, yəni, oldu. Mən fikirlərimdə bunu bildirmişəm ki, yəni bizim təşkilata, hesabata, bizlərə qarşı dostlarlar, düşmən daşı atırlar. Amma çox təəssüflər olsun, bu prosesdə bizim bəzi dostlarımız bilərəkdən və ya bilməyəkdən iştirak edirlər. Mən onları anlamağa çalışıram, amma eyni zamanda hesab edirəm ki, özlərinə də yəni bildirilib. Mən bu arada yazıda da yazmışam. Yəni, bu yanlış yanaşmadır. 7 ay bundan öncə bizim bəhbəhlə qəbul edib, yüksək səviyyədə təqdimatını keçirdiyimiz, müzakirəsində iştirak etdiyimiz, bütün sualların cavablandırdığımız bir hesabatı bu günləri kölgə altına salmaq olmaz. Yəni, bu yol verilməzdir. Bu təşkilatçılığa sığan bir hərəkət deyil. Eyni zamanda bu bizi istəməyən məqsədli şəkildə bu hesabatı gözdən salmağa çalışan şəxslərə və qüvvələrə yəni bir revanş verməkdir, pas ötürməkdir. Amma bütün bunlara baxmayaraq,
hesabatla bağlı belə deyək ki, yenilənmək işi davam edəcək və hesab edirəm ki, yenə o fikir deyəm ki, bu hesabat son illərin hazırlanmış ən obyektiv, ən dolğun bir hesabatıdır mühacirlərlə bağlı. Orada bütün keyslər diqqətlə işlənilib, ətraflı işlənilib. Mən demirəm ki, ideal sənəddir, həyatda ideal heç nə yoxdur. Ola bilər, hansısa bir qüsurlar ola bilər. Amma təbii ki, bunlar da təkmilləşməlidir. Və əsas odur ki, bizim mühacirləri müdafiə etmək, yəni siyasi məhbuslarla yanaşı, eyni zamanda siyasi mühacirlərə müdafiə etmək, onları problemlərinə diqqət ayırmaq, onlara qarşı olan repressiyalara deyək ki, durdurulması üçün əməl addımlar atılması məqsədilə hesab edirəm ki, belə hesabatların hazırlanmasına ehtiyac var. Biz bu işləri davam etdirəcəyik. Həm də onların müdafiə olunması, onların haqq səsinə səs verilməsi üçün nə lazımsa digər addımlar da biz inşallah atacağıq. Nizamnaməncə zidd olaraq qeyri-legitim səs vermə və qərar nəyə xidmət edirdi? Mən hesab etmirəm ki, bizdə qeyri-legitim səs vermə olub və hansısa bir qərar olub. Yəni, bilmirəm indi sual hansı kontekstdən qoyulur, amma söhbət ondan gedir ki, mən bayaqlara dedim, bizim hesabat yekdilliklə qəbul olunub və hesabatın müzakirəsi zamanı bir təklif olub ki, hesabatın yenilənmə işi davam etdirilsin və həmin təklif də yekdillikdən qəbul olunub və biz bir yerdə o hesabatın təqdimatını keçirmişik. Yəni, burada da yəni, demək olar ki, əksəriyyət iştirak edib müzakirələrdə və sonrakı mərhələrdə bizim bir neçə toplantılarımız olub. Əgərləri bizim hər hansı bir hesabatla bağlı qüsur olsaydı, yəqin biz onu da müzakirə edərdik və təkliflər verilərdi. Mən o fikirdəyəm, bayaq da onu dedim ki, bu günləri təşkilat daxilində gətirilən bu, deməli, belə deyək ki, stəkanda fırtına yaratmaq cəhdi kənardan hazırlanıb ötürülmüş bir deməli, plandır, senaridir. Və açığı mən ilk gündən buna o qədər önəm verməmişəm. Çünki belə şeylərinə mən şəxsən özüm çox rastlaşıram, önəm verməyə çalışıram və bu gün də önəm vermirəm. Bizim əsas hədəfimiz siyasi məhbusları müdafiə etməkdir, onlara dəstək olmaqdır. İşimiz bu istiqamətdədir və bu istiqamətdə çalışırıq. Hesab edirəm, bundan sonra da bu istiqamət işlərimiz davam edəcək və yer gəlmişkən qeyd edirəm ki, sizin kanal üçün ilk dəfə olaraq mən bunu bildirim ki, hal-hazırda biz yeni bir hesabat üzərində çalışırıq. Bu Azərbaycanda həbs yerlərində saxlanma şəraiti və siyasi məhbus problemi ilə bağlıdır. İnşallah yəqin ki, biz həmin hesabatı da hazırlayıb yaxın zamanlarda deməli ictimai təqdim edəcəyik. Yəni nə qədər kənardan daş atılsa da biz hədəfə doğru yürüyürük və qarşımıza qoyduğumuz məqsədin reallaşması istiqamətində çalışırıq. Digər üzvlərin siyasi məhbusların müdafiə mərkəzində baş vermiş qanunsuz və özbaşına hərəkətlərə qarşı adekvat bir addım olacaqmı? Bilirsiniz, biz bu təşkilatı çox dəyərli insanlarla qurmuşuq və o insanların hər birinin Azərbaycan ictimai-siyasi həyatında böyük xidmətləri var. Bir hissəsi keçmiş məhbuslardır, bir hissəsi hazırki dönəmdə fəaliyyət göstərən ictimai-siyasi fəallardır, ziyalılardır, hüquq müdafiəçilərdir. Yəni, biz dostlara qarşı hər hansı bir inzibati tədbir görmək kimi düşüncəmiz olmayıb. Və bizim indiyə qədər qəbul etdiyimiz qərarlar siz təsəvvür edin ki, həm də yekdilliklə olub. Yəni, bizdə mən elə bir ciddi fikir ayrılığı görməmişəm indiyənə qədər. Və hətta elə olub ki, biz ciddi bir hadisə baş verib, sabahları tədbir keçirmək lazımdır. Biz telefonla, WhatsApp-la və hətta digər ünsiyyət vasitələrindən biz qərarlaşıb, həmin tədbiri keçirmişik və yüksək səviyyədə keçirmişik. Yəni, bizdə bu qədər bir-birinə inam olub və qarşılıq inam olub. Amma eyni zamanda mən hesab edirəm ki, təşkilatın müəyyən prinsipləri var, dəyərləri var və o dəyərlərə, prinsiplərə hamı hörmətlənməlidir. Həm təşkilat üzvləri hörmətlənməlidir, həm təşkilatın tərəfdarları hörmətlənməlidir, həm də qarşıda dayanan şəxslər hörmətlənməlidir. Yəni bir təşkilatın işinə bu qədər kobud və belə deyək ki, qeyri-etik müdaxilə olmaz. İnsanlar fikirlərini deməlidirlər, dayanmalıdırlar. Özünü jurnalist hesab edən bəzi insanlar müsahibə dəvətləri, müsahib deməli çağırır, amma ona başlayır belə cəmiyyətə fikir yeritməyə, sual verir, sualın cavabını dinləmədən başlayır öz şəxsi fikirlərini qəbul etməyə. Bu jurnalistika deyil artıq, bu başqa şeydir. Eyni zamanda başqa məsələlərlə bağlıdır. Yəni bu günləri mühacirlərimizin bəzi mühacirlərdən söhbət gedir. Onlar ona görə mühacirdilər ki, bu hakimiyyətin repressiyalarından qaçıb gediblər. Əgər dedikləri kimidirsə, onlar zəhmət çəkib hakimiyyətə qarşı, hakimiyyətin onlara qarşı apardığı repressiyalarına bağlı münasibət bildirib, onu deməli ona qarşı olmalıdırlar, onu yollarla axtarmalıdırlar ki, biz bu necə bu repressiyanı durduraq.
o repressiyaya qarşı çıxan həmin mühacirləri və o mühacirlərin həmkarlarını müdafiə edən şəxslərə qarşı onlar durmamalıdırlar. Artıq dururlarsa, deməli, onların özləri deməli, başa maraqlara xidmət edir və biraz da kobud desək, başqa yerdən deməli, onlar idarə olunurlar. Və eyni zamanda bu günləri siyasi məhbuslara qarşı, siyasi məhbuslara müdafiə mərkəzindən qarşı olan hücumların da arxasında bu tendensiya elementləri dayanır. Amma mən yenə o fikir deyəm, bayaq dedim, bütün bu məsələlərə baxmayaraq, yanaşmalara baxmayaraq, biz hamının fikrinə hörmətlə yanaşmağa çalışırıq və saygı göstərməyə çalışırıq. Və nə baş verməsindən asılı olmayaraq, hansı münasibətdən asılı olmayaraq, biz tutduğumuz yol düzgün yoldur. Çünki xeyli, belə deyək ki, insanlar bugünləri bu məsələlərdə bizim apardığımız, gördüyümüz işləri təqdir edir, dəstəkləyirlər və biz də bu işləri yenə davam etdirəcəyik. Çünki biz hesab edirik ki, bizim apardığımız işlər siyasi məhbusların müdafiə olunması, eləcə də siyasi mühacirlərin müdafiə olunması işi bugün cəmiyyətin ən həssas, ən deməli, müdafiə tələb edən bir sahəsidir və o baxımdan bizim işlərimiz davamlı olacaq inşallah. Millət vəkili Çingiz Qənizadə Avropa işinə görə sizin haqqınızda hüquq mühafizə orqanlarına müraciət edəcəyini demişdi və siz də Facebookda bu barədə paylaşım etmişsiniz. Çingiz Qənizadə nə istəyir axı? Biraz bu məsələdə mənə gəlir ki, biraz fikir kontekstdən çıxıb, yəni bu məlumatı yayan dostlardan söhbət gedir. Çingiz Qənizadə məni Avropa işinə görə yox, ümumiyyətlə siyasi məhbuslarla bağlı, güya mən Azərbaycan həqiqətlərini dünyaya təhrif olmuş formada çatdırıram, burada bir ara qarışdırıram. Bu təxminən bu formada etmişdi və bu formada təqdim edib bildirmişdi ki, mən onunla bağlı hüquq mühafizə orqanlarına müraciət etmişəm. Mənim üçün problem deyil, o etsin və yəni onun hüququdur, araşdırsın. Amma mən onu deyə bilərəm ki, həm mənim, həm təmsil etdiyim siyasi məhbusları müdafiə mərkəzinin bütün fəaliyyəti yerli və beynəlxalq qanunvericiyə uyğun şəkildə həyata keçirilir. Bizim fəaliyyətimiz göz qarşısındadır, belə deyək ki, daha çox ictimaiyyət qarşısındadır, tədbirlərimiz açıqdır, fikirlərimiz açıqdır, hesabatlarımız açıqdır. Əksində, biz Azərbaycan həqiqətlərini olduğu kimi yəni, dərc etməyə çalışırıq. Çingiz Qənizadələrin və digərlərinin deyək ki, bugünləri yürütdüyü xəttdir ki, Azərbaycanda hər şey təhrif olmuş formada təqdim etsinlər. Analoqu olmayan inkişafdan danışırlar, ölkədə insan haqlarının qorunmasından danışırlar, mətbuat azadlığından danışırlar və s. və ilaq danışırlar. Təbii ki, bunlar olan dediyi kimi deyil. Bunu həm biz bilirik, həm beynəlxalq təşkilatlarının açıqladığı statistik göstəricilər, hesabatlar bunu deyil. Yəni, bu da o dediyiniz hücumların bir hissəsidir, amma mən açıqı deyim ki, ona da önəm vermirəm. Baxınlar ki, o bu fikirlərini hakimiyyət mətbuatında danışmışdı. Yəni, bizim üçün əsas yenə deyirəm ki, hədəfdir, əsas işlərimizdir, tutduğumuz yoldur, yolun doğru olduğunu biz bilirik, inanırıq və bütün fəaliyyətimiz bizim xalqımızın haqq və hüququnun qorunması istiqamətindədir, insanlarımızın daha yaxşı yaşaması üçündür, ölkədə müsbət dəyişikliklərə nail olması üçündür və bu istiqamətdə biz işlərimizi inşallah davam etdirəcəyik. Oktay bəy, suallarınızı cavab etdiyiniz üçün sizə təşəkkür edirəm. Çox sağ olun, siz sağ olun ki, bu deməli verilişə dəvət etdiniz və belə maraqlı suallar qoydunuz, biz onları cavablandırdıq. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, müzakirə saatının bugünkü qonağı hüquq müdafiəçisi Oktay Gülalıyev idi. Sağ olun, salamat qalın.